Salam, hər vaxtınız xeyirli olsun. Məhəmmədli qəsəbəsinin giriş hissəsində magistral yola yaxın Kupçalı 4 otaqlı çox gözəl baxımlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. 3 sotlu inşa olunub. 7 daş kürsülü qoşu daşla tikilib. Evin hər bir tərəfinə keçmək mümkündür. Evlə hasar arasında ara məsafəsi saxlanılıb. Sənət torpağın kupçası var. Evi kupçalmaqda mümkündür. Qazı suyu işığı çəkilib və daimidir. Qiyməti 80 min manatdır. Real alıcılara indirim olunacaq. Evin kvadratı böyükdür. 16'nın 10'adır. Zəhmət olmasa videonu sona qədər izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Daxil olaq evə, evin qarşısında belə bir balkon da var. Dəhlizi böyükdür. Abayları vurulub, kombi istilik sistemi xətti çəkilib. Bura mətbəxidir. Mətbəxin ölçüsü 4'ün 4,5'adır. Qonaq otağıdır. Qonaq otağı maşallah olsun böyükdür. 8'in 4,5'adır. Santar qovşağı istifa oldu. Bu yataq otağın ölçüsü 5'in 3'ədir. Evin arxa hissəsində həyəti də var. Bu yataq otağı da uşaq otağısı nəzərdə tutulub 4'ün 3'ədir. Bu yataq otağı da 5'in 4,5'adır. Əlavə hər hansı bir sualınız olsa videonun aşağı hissəsində əlaqə nömrəmiz qeyd olunub. Əlaqə saxlaya bilərsiniz.